Mədəniyyət Nazirliyinin təşəbbüsü ilə Gürcüstanın 5 regionunda Kömo Kartli, Daxili Kartli, Psixetəm Tiyaneti, İmireti və Acara'da 40 məktəbdə, məktəbdə kino pilot layihəsi başladı. Layihənin məqsədi Gürcüstanın yetirmələri arasında kino incəsənətini məşhurlaşdırmaq, analitik düşüncənin və estetik qavrayış bacarığının inkişafıdır. 3 ay həftədə bir dəfə Gürcü və Dünya kinosunun klasik nümunələrinin nümayişi baş tutacaq. Filmlər peşəkar şəxslərlə konsultasiyalar nəticəsində seçilib. Kinoya 20 film peşəkarı rəhbərlik edir. Diskussiyalar təşkil olunacaq. Şagirdlərin film prosesində kino ssenariləri üzərində çalışmaya, qısa metrajlı filmlərin çəkilişində qoşulması planlaşdırılır. Qeyd olunan məsələ ilə bağlı məktəb müəllimləri və şagirdləri öz razılıqlarını bildirirlər. Mən meyvə salmam. Mən bu layihəni alqışlayıram. Bu sahədən əvvəl də istifadə olunub. Əgər bu müəyyən olunmuş saatlarda məktəbimizin müvafiq kabinetində olacaqsa, bundan yaxşı nə ola bilər ki? Tarix və ədəbiyyat dərsləri üçün də bu təsdiqləmək olar. Məncə bunu hər bir məktəb müsbət qarşılayacaq. Elə mən də müsbət qarşılayıram. Çünki Gürcü və ya dünya filmlərdə yanaşma əvvəlki kimi deyil. Bu məktəbdən başlayarsa lap yaxşıdır. Akrobatika sahəsində uğurlar var. 8 birinci yer. Bu Marneul ilə akrobatların Gürcüstan çempionatından qayıtdıqları nəticədir. Genadi Bezruskinin sözlərinə görə yarış çətin olsa da akrobatlar maksimum dərəcədə çalışıblar. Marneul ilə akrobatlar nəticələri daha da yaxşılaşdırmaq üçün Rustavidə turnirdə mübarizə aparacaqlar. Biz Gürcüstan çempionatına 8 akrobat aparmışdıq. Çətin yarış idi, amma onlar birinci yeri qazanmağı bacardılar. Alina Abdülxəlilova, Elini Bocoidze və Anna Saxtxutsişvili artıq Tbilisi yığmasındadırlar. Bu məni çox sevindirir. Onlar gələcəkdə xarici ölkələrdə bizi təmsil etsələr, lap yaxşı olar. Yaxın gələcəkdə Rustavidə baş tutacaq turnirdə iştirak etməyə hazırlaşırıq. Biz Tbilisiyə Gürcüstan çempionatında iştirak etmək üçün getmişdik. Hamımız birinci yeri qazandıq. Çox sevindim. Bizə diplom və medallar verdilər. Biz Gürcüstan çempionatında iştirak etdik. Turnir Tbilisidə keçirildi. Birinci yeri qazandıq. Güclü rəqiblərimiz var idi, amma biz qalib gəlməyi bacardıq. Administrativ resursdan istifadə etmənin 7, hüququ olmayan şəxslərin seçki qabağı kampaniyada iştirak etməsinin 1, seçicinin alınmasının 6, seçki qabağı kampaniyaya mani olmanın 1 faktı. Ədalətli seçkilər və demokratik beynəlxalq ictimaiyyət yerli özünü idarə seçkilərinin monitoringinin ikinci hissəsinin hesabatının nəticələrini təqdim edib. Təşkilatın icrası direktorunun qeyd etdiyinə görə ilk hesabatdan fərqli olaraq fiziki qarşı durmalara və siyasi aktivistlərə təsir göstərmə faktlarına sənəddə rast gəlməyiblər. Tədqiqat aprelin 20-sindən mayın 11-nə qədər olan dövrü əhatə edir. Valideyn qorxmamalıdır ki, övladı təhsildən kənar qalacaq deyə Baş Nazir Beynəlxalq Təhsil Mərkəzinin Açıq Qapı günündə toplaşan ictimaiyyətinə bildirib. İrakli Qaribaşvilinin sözlərinə görə mərkəz tərəfindən xaricə təhsil almaq üçün göndərilən tələbələr vətənə qayıtdıqdan sonra dövlət işləri ilə təmin olunacaqlar. Tədbirdə müxtəlif tədris müəssisələrinin nümayəndələri, tələbələr və hökumət üzvləri iştirak edirdilər. Xatırladaq ki, Beynəlxalq Təhsil Mərkəzi Baş Nazirin innovasiya layihələri çərçivəsində yaranıb. Onun tərəfindən maliyyələşən tələbələrin Gürcüstana qayıtmaq və 3 il ictimai sektorda çalışmağı öhdəliyə götürülüb.